Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Afaq Bəşir qızının yeni görüntüsü müzakirələrə səbəb olub. Axşam az xəbər verir ki, toy məclisinin birində lentə alınan videoda aktrisanın rəqs etməsi əks olunub. Afaq Bəşir qızının yeriməkdə çətinlik çəkməsi diqqətdən qaçmayıb. O, ətrafdakıların köməyi ilə ayağa qalxıb. Sosial şəbəkədə onun səhhətində problem olması müzakirə yaradıb. Aktrisa axşam az açıqlamasında ona səhhəti ilə bağlı ünvanlanan sualları cavablandırıb. O bildirib ki, səhhəti qaydasındadır. Hər şey yaxşıdır. Heç bir problem yoxdur. Özümü çox yaxşı hiss edirəm. Əlayam. Qeyd edək ki, aktrisa bir müddət əvvəl ağır xəstəlikdən əziyyət çəkdiyini və əməliyyat olunduğunu açıqlamışdı. Afaq Bəşir qızı buna görə uzun illər səhnədən uzaq qalıb.